Bəli, bax ə, bu nöqtədən biz ə, indi İtaliya ərazisinə daxil olduq. Hansı İsviçrədən keçirik? <laughs> hə, artıq artıq asfaltdan biliriki biz hara gəlmişik. Sadəcə nəyi demək istəyirəm? Mən indi videonu çəkəndə bayaq stop elədim ki, birdən deyirlər ki, sən buranı çəkirsən falan. Amma simvolik sərhəd var yenə də. Yəni belə deyək də o bizim bu sınaq körpü kimi gəlib butqaların yanından keçirsən amma saxlamurlar səni. Yəqin ki hansısa bir şübhəli məqam olarsa, saxlayıb soruşa bilərlər və ya xod e, İtaliyanındakı qərarına görə tələb olunan, e, deyək ki, o vaksin, nə bilin 48 saat əvvəl formada doldurmaq filan. Yəqin ki, o, nəzərə alın ki, bizim avtomobilimiz Alman nömrəsidir. Ola bilər ki, bəlkə də fikirləşib ki, Almaniyadan gəliblərsə, <laughs> ciddi ağlamalıdılar, buların hər şey qaydasındadır. Bir sözlə Hı -hı. orada həm də şey məsələsi varla. Hə İsveçrənin ə, eyni gömrük siyasəti deyildi. Yəni ki, İsveç Şengen olsa da, ha, Avropa birliyi deyildi. Avropada deyil. hər yerdə sərhəd yoxdur. Sadəcə İsveçlə Avropanın iqtisadi qanunlarına tabe olmadığına görə hmm. məcbur olaraq orada müəyyən bir sərhəd qoyulmalı ki, əgər nə isə olarsa, o baş verməsin. Ha, ay sol. Amma ə, normalda bu gün Avropa ölkələri arasında yenə də həmin o sərhədsizlik qalır. Sadəcə simvolik yoxlamalar ola bilər bəzən. O da dediyimiz kimi də, yəni bu qaronayla əlaqədar başqa bir şey yox, gəyə bilib 5 dəli götürüb nəyin var filan, o yox. Yəni bizim sınaq körpü variantı yox. Sadəcə yəni sənin testin barmı, neqativin varmı, varmı şəkində səndən qısa bir sual ə, soruşa bilər. Belə. Amma olmadı da. Yəni bax indi girdik İtaliya ərazisinə, artıq Milanoya 40 kilometr yol qalıb gedirik və ə, bunu da məlumat üçün deyim də de, kimsə bəlkə indi eyni, eyni planları var, səfər planları düşünə bilər ki, görəsən necə olacaq. Sadəcə hə bizim məsələmiz oydu ki, İsveçrə biraz Avropa Birliyi ə, yəni tam olaraq Avropa Birliyində deyil, deyil? biraz bəzi məsələlərdə fərqlər var. Amma məsələn İsveçrəyə girəndə ayrıca şey alırsan, bu avtoban texniki baxış kimi. Mən də o vaxt almışdım, yadınıza gəlirsə. Yəni budur. Amma indiki halda fakt odur ki, ordan bura giriş çox rahat oldu və ha, amma artıq nədir? Artıq hiss edirsən ki, bura İsveçrə deyil. O elədir. Çox təəssüf ki, bu belədir. Belə. Amma yenə də İtaliya İtaliyada da yenə yəni. İtaliyada bir rahatlıq var. İsvetsiyada biraz özünü sıxırsan, biraz daha məsuliyyətlisən. Ay İtaliyada bizikilərdi. Belə